Özətim canım mənim, halı pərişanım mənim. Küsüb məni özgələrdən, məni soruşanım mənim. Buranın adı necə gedir müəllim? Cavanşir qalası. Neçənci əsr? 7-ci əsrdən salamlar olsun hər kəsə. Varas oğlu Cavanşirdən, Alban hökmdarı, Girdiman hökmdarı Cavanşirdən salamlar olsun hər kəsə. Eşq olsun. Друзья, вот мы гуляем здесь. Sən dönsən də mən dönmərəm. Günəş sönər mən sönmərəm. Günəş sönər mən sönmərəm. Əzabından deyinməzdim. Var belədir canım mənim. Офигеть. Мужик еще поет, 62 года впервые стал отцом близнецов. Через 27 лет брака у них случилось двойное чудо. Так до этого детей не было. 27 лет ждали. Dua eləmişsiniz. Niyə belə birdən-bir və belə 27 il gözlədiniz və belə bir səbr elədik. Allahdan həmişə ümidimizi kəsmədik. Səbr elədik. Allaha üsyan eləmədik, həmişə şükür elədik ki, Allah şükür sənin böyüklüyə. Ona görə də Allah bizim bu üz-üzə baxdı. Şükrümüzə görə bizə mükafat verdi Allah Taala o iki. Yəqin ki, qohumların ucu nəvələri var idi. Bəli, dostlarımın, mənim sinif yoldaşlarımın hamısının nəvələri var, böyük-böyük nəvələri var. Məktəbə yeyirlər də. İndi hamı sinif yoldaşlarım, tələbə yoldaşlarım, hamısı sevinir, toy bayram edir. Uşaqların neçə yaşı var indi? 5 aylıqdır. Ha, 5 месяцев его детям, прикиньте. Сентябрь айının birində. Единственные дети, да. Allah saxlasın. Allah sizləri qorusun. Siz elə o qədər dağa qalxırsınız ki, 62 yaşınızda 2 evladınız oldu. Qurban olum Allaha, verən Allahdır. Allahdan ümidi kəsmə. Allah mükafatı verər. Həmişə şükür elə Allah. 100%.